İctimai yaşayış binalarında blokların zibillənməsi məsələsi. Bir çox binalarda bu cür hallar yaşanır. Hətta sahibsiz itlərin məskəninə çevrilən bloklar belə var. Əməkdaşlarımız həmin binalarda olub, baxın. Binaların əksəriyyətinin giriş hissəsində vəziyyət budur. Uzun müddətdir süpürülməyən bu bloklardan üfunət qoxusu gəlir. Eyni problem köhnə ümumiyyaşayış binalarının çoxunda var. Nəzarətsiz qaldığından bloklar zibilliyə, sahibsiz heyvanların sığınacağına çevrilir. Süpürən yoxdur. Heç kim süpürmür. Nəm necə ola birinci mərtəbələr süpürür, vəssalam. Hələ donanam, rahman süpürmüş, amma bir yeşil zibil çıxdı. Kirəkeşlər yaşayır, nə vecin hələ? Blok zibillidir, gələn, gedən, sigaretin nə olacaq, çöldə bloku atıb çıxır. Nəvələrimiz var, körpələr var, uşaqdır, əlini alar, ağzına qoyar, hər şey ola bilir də. Sakinlər problemin səbəbini binalarda giriş qapılarının yararsız olmasında və kommunal xidmət əməkdaşlarının vaxtaşırı təmizlik işləri aparmamasında görürlər. Hansı qonşusa istərsə, ürəyinə düşərsə alıb süpürcəni süpürür, yoxsa bax 30 ildir bu binada vəziyyət budur. Turistlər hamısı dəfələrlə şahid olmuşuq, telefonla kamerayı alırlar. Bu vəziyyəti, bu zirsibili, ki şəhərin mərkəzidir, bu nə viddədir bu məhəllələr. Qapılar da örtülmür, sahibsiz heyvanlar itlərdir, pişiklərdir, ayıb olmasın, girirlər, batırırlar, yuva qururlar, bala doğur. Bina girişlərinə kimin tərəfindən nəzarət olunması məsələsi isə müəmmalı qalıb. Kommunal Təsərrüfat İstehsalat Birliyi yalnız zibil konteynerlərinə yığılmış tullantıların daşınması ilə məşğul olduqlarını bildirir. Mənzil istismar sahələri isə bu işdə bina sakinlərinin özlərini günahkar çıxarır. Biz təmizləyirik, təəssüflər olsun ki, bunlar vətəndaşlar buna riayət etmirlər. Tikinti zibillərini, ondan sonra məişət zibillərini atmasınlar. Həyətlərinin zibillərinin aparılması üçün yeni konteynerlər qoyulub. Əhalinin kompakt yaşadığı binaların həyətlərində süpürülmək işləri Mənzil İctimai İdarəsi tərəfindən aparılır. Zibillər konteynerlərə doldurulur. Konteynerlər isə Mənzil Kommunal Müəssisələr Kombinat tərəfindən aparılır. Şəki Mənzil İstismar sahəsindən bildirdilər ki, bina bloklarının qapılarının yenilənməsi isə mərhələli şəkildə həyata keçirilir. Bu il ərzində yerdə qalan binaların da qapıları yeniləcək.